Şəmkirdən Aybəniz Həşimova. Salam, mən Şəmkir şəhəri Məhəmməd Füzuli adına liseyin 10 sinif şagirdiyəm. Buradan məktəbimizin müəllim və şagird kollektivinə salamlarımı göndərirəm. Onlara məni dəstəklədiklər üçün təşəkkür edirəm. Tovuzdan. Beləliklə, 12 sualın hamısı səsləndi. Diqqət oyunçu cədvəlinə. İkinci raunda vəsiqə qazanan 6 iştirakçı bəllidir. Aybəniz Həşimova, təbrik edirəm sizi. 10 suala cavab verdiniz. Şəmkir məktəblisi Aybəniz Həşimova. Alqışlayırıq sizi. Xoş gəlmişsiniz. Çox sağ olun. Kimlə gəlmişsiniz? Valideynlərim və qardaşlarım. Xoş gəliblər onlar da. Ən çox kim həyəcanlanır onların arasında sizə görə? Yəqin ki, anam. Ananız? Hı-hı. Onda ananızı xüsusi alqışlayırıq. Aybəniz, xəyallarınızda ən çox nə var? Nə haqda düşünürsünüz? Gələcək kariyerim, işim. Kim olmaq istəyirsiniz? Həkim. Bəs ixtisas, yəni hansı, nə həkimi? Hələ dəqiqləşdirməmişim. Bilmirsiniz. Əsas odur ki, tibb universitetinə daxil olmaq istəyirsiniz. Və buna tam olaraq hazırsınız. Psixoloji daha çox hazırsınız, çünki daha çox oxumalısınız. Bunu bilirsiniz. Gələcəyin yaxşı həkim olacaqsınız. Dönəcəksiniz Şəmkirə, yoxsa Bakıda qalacaqsınız? Bəlkə ola bilər ki, hətta başqa ölkəyə də köçəcəksiniz. Bu haqda düşünürsünüz, yoxsa yox? Elə də düşünmürəm. Yəqin ki, Bakı olar. Universitetdə oxuduğum yerdə qalaram. Burada da qalacaqsınız. Şəmkirdə yaxşı həkimlər var? Tanımıram. Tanımırsa deməli sağlamdır. Bravo, maşallah. Aybəniz, hansı mövzunu seçirsiniz? Ümumi bilik olsun. Ümumi bilik. 45 saniyəniz var. Uğurlar. Qarabağ Bəylər Bəyliyinin mərkəzi hansı şəhər idi? Pas. Gəncə. Kalsium peroksid molekulunun tərkibində neçə atom var? 4. Xeyr, 3. Taxıl bitkilərində adətən hansı yarpaq damarlaması rast gəlinir? Paralel damarlanmaya. Qara torpaq söz birləşməsinin tabi tərəfi həqiqi mənada yoxsa məcazi? Həqiqi. Düzdür. İş görülmədən enerjinin bir cisimdən digər cismə verilməsi prosesi necə adlanır? İstilik vermə. Düzdür. 60-ı 20% artırsaq necə olar? 75. Xeyr, 72. Qalaltı mineral bulağı hansı rayonumuzda yerləşir? Şabran rayonunda. Akupunktura iynələri müalicədir, yoxsa su ilə? İynələrdir, düzdür. Hansı ədəbi qəhrəman olan baron top mərmisinin üstündə uçduğunu? Münhausen, Azərbaycan nağıllarının sonunda göydən neçə alma? Düzdür. Prostakvaşının kəndinin paşalyonu soyadı nə idi? Pieçkin. Ətək sözü tək mənalıdır, yoxsa çox mənalı? Çox. Düzdür, bu doğru cavabdır. Sizin 5 doğru cavabınız oldu, Aybəniz. Bakı məktəblisi Alsu Hüseynova. Xoş gəlmişsiniz Alsu. Sağ olun, xoş gəldik. Kimlə gəlmişsiniz? Anam, atam. Aybənizlə biz davam edirik. Həşimova, Şəmkir məktəblisi. Deyəsən, rəsm də çəkirsiniz. Bəli. Hansı mövzuda olur rəsmləriniz daha çox? Qrafika janrında olur. Qrafika, yəni qələmlə. Ağ qara, çox qəşəyindir. Qrafika bir də nə dediniz? Fantastik janrda çəkməyi xoşlayıram. Qrafikadan istifadə etsin, özü ki, fantastik janrda olur. Hansı əsərləri, fantastik əsərləri və qəhrəmanları təsvir etmişsiniz? Pəri masallarında olan qəhrəmanları ya da hobbi təsərində olan qəhrəmanları çəkməyə çalışıram. Ən çətin hansı alındı, ən çətin hansı çəkmək hansı idi? Yəqin ki, hobbitdəki baş qəhrəman. Söhbət Frodo-dan gedir. Yoxsa Frodo. Hobbitdə Frodo-nun nə idi? Babası deyildi, əmisi idi. Yadma salmasın. Əmisi idi, bəli. Bilbo Baggins. Baş rolda o idi, çünki... Bəli, Baggins idi əmisi. Baggins, bəli. Çünki o, məhz onun gənclik illərindən bəhs edirdi Hobbit. Amma üzüklərin hökmdarı orada Frodo idi, əsas qəhrəman. Deməli, Baggins-i çəkmək biraz çətindir. Niyə? Sizcə niyə? Üz quruluşu falan bizə o qədər də bənzəmir ona görə. Həm də belə mimikaları çox, üz cizgilərini çox işlədir ona görə, hə? Siz necə? Emosional insansız yoxsa yox? O qədər də yox. Mənə də elə gəlir ki, sakitsiz. Və əslində, əlaçı da bu adamın köməyinə gəlir. Hansı mövzunu seçəcəksiniz? Musiqi. Musiqini seçdiniz, uğurlar sizə. 45 saniyəniz var. Yeah.
İki müğənninin birgə ifası necə adlanır? Duet. Düzdür. Mikayıl Müşfiq hansı musiqi alətini oxumağa dəvət edildi? Tar. Düzdür. Abba qrupu kvartet idi yoxsa trio? Kvartet. Düzdür. Müğənni Zəki Mürün hansı ölkədən Pas. İdi? Türkiyədən. Bingo Bongo filmində hansı İtalyan müğənnisi aktyoru çəkilmişdi? Adriano Celentano. Bob Marley məşhur Yamaykalı musiqiçi idi yoxsa Kubalı? Yamayka. Düzdür. Carlos Santana hansı musiqi alətinin virtuoz ifaçısıdır? Pas. Gitaranın. Bohem Rhapsodiyası filmi kimi həsr olunub? Freddie Mercury-yə. Məşhur müğənnimiz Şövkət Ələkbərova Bakıdan doğmuş Gəncədə. Gəncədə. Xeyr, Bakıda. Don't Cry For Me Argentina mahnısının ifaçısı kimdir? Madonna. Əsl adı Anna Maya Block olan Amerika müğənnisi kimdir? Tina Turner. Nübünqların üzüyü tetralogiyasının hansı Richard Wagner? Qəmər Hüseyinli çip-çip sözləri ilə başlayan hansı uşaq mahnısının müəllifidir? Cücələr. Düzdür, düzdür. 5 doğru cavabınız oldu. Ümumilikdə 10 halınız var sizin aybəniz. Beləliklə, 12 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Finala keçən əlaçılar Dağnur Soltan 20 xalla. 18 xalla Bayram Əli Məmmədov. Və 10 xalla Aybəniz Həşimova. Təbrik edirəm sizi, əziz dostlar.